Vergi ödəyicisinin təsərrüfat subyektinin qeydiyyatdan çıxarılması ərizəsinin tərtib olunması və göndərilməsi barədə video təlimat. Bu video təlimatda istifadəçi tərəfindən vergi ödəyicisinin təsərrüfat subyektinin qeydiyyatdan çıxarılması ərizəsinin tərtib olunması və göndərilməsi prosesi əks etdirilir. Bunun üçün İnternet Vergi İdarəsinin New e-Taxes Govas portalına daxil olmaq lazımdır. Asan imza, Sima imza və yaxud Sima token gücləndirilmiş elektron imzalar vasitəsilə elektron kabinetə daxil olan istifadəçi ilk növbədə yeni pəncərədən ərizələr modulunu seçir. Daha sonra vergi ödəyicisinin təsərrüfat subyektinin qeydiyyatdan çıxarılması ərizəsinin təqdim edilməsi üçün yeni ərizə xanasına müraciətə uyğun ərizənin adı yazılaraq axtarış nəticəsində ekranda adı əks olunan ərizə forması seçilir. Yaxud hamısına bax düyməsi vasitəsilə yeni açılan pəncərədən müvafiq ərizə forması seçilir. Açılan pəncərədə təsərrüfat subyektinin kodu və ya adı daxil edilməklə yaxud verilmiş siyahıdan qeydiyyatdan çıxarılacaq təsərrüfat subyekti seçilməklə davam et düyməsi sıxılır. Seçilmiş obyektin əlavə obyektləri olduqda daha bir pəncərə açılır. Obyektin tamamilə qeydiyyatdan çıxarılması üçün obyekti bütün əlavə obyektlərlə birlikdə ləğv et seçilir və davam et düyməsi sıxılır. Obyektin yalnız bir və ya bir neçə əlavə obyektinin qeydiyyatdan çıxarılması üçün isə yalnız əlavə obyekti ləğv et seçilərək qeydiyyatdan çıxarılacaq əlavə obyekt müəyyən edilir və davam et düyməsi sıxılır. İmtina et düyməsi sıxıldıqda isə elektron xidmətdən istifadə dayandırılır. Açılmış ərizə formasında vergi orqanı və vergi ödəyicisi barədə məlumatlar avtomatik olaraq doldurulur. Növbəti addımda ləğv etmə tarixi seçilir. Daha sonra vergi uçotundan çıxarılma səbəbini seçin hissəsindən səbəblərdən biri seçilir. Qeyd: vergi ödəyicisinin fəaliyyətinə xitam verildikdə, seçmə edildikdə hər hansı sənədin qoşma kimi əlavə edilməsi tələb olunmur. Digər səbəblər seçildikdə isə tələb olunan sənədlər hissəsinə qeydiyyatdan çıxma səbəbini təsdiq edən sənəd qoşma kimi əlavə olunmalıdır. İcarəyə götürülmüş daşınar əsas vəsaitlərin mövcudluğu xanasında icarəyə götürülmüş əsas vəsaitlərin olub-olmaması, obyektdə aktivlərin mövcudluğu xanasında isə aktivlərin olub-olmaması qeyd edilir. Obyektdə aktivlərin mövcudluğu sətrində var seçdikdə mülkiyyətində olan daşınar əsas vəsaitlərin ümumi dəyəri və malların və ehtiyatların ümumi dəyəri xanaları ekranda əks olunur və həmin xanalar üzrə müvafiq məlumatlar daxil edilir. Daha sonra ərizənin göndərilməsi üçün aktivləşən növbəti düyməsi sıxılmaqla ekranda əks olunan imzalama və göndər düyməsi vasitəsilə müvafiq ərizə forması hazırlanır və göndərilir. İmtina düyməsi sıxıldıqda isə yenidən əvvəlki pəncərəyə geri qayıdılır. Bu zaman ekranda əks olunan sil düyməsi sıxılmaqla ərizə forması silinə və ya əksinə bu əməliyyatdan imtina edilə bilər. Qaralamada saxlanılması və daha sonra göndərilməsi üçün isə qaralamada saxla və çıx düyməsi sıxılır və ərizə forması qaralamalar bölməsində əks olunur. İmzalama əməliyyatından sonra yeni pəncərədə istifadəçi tərəfindən doldurulmuş məlumatlara uyğun ərizə forması və müvafiq ərizənin göndərilməsi barədə bildiriş ekranda əks olunur. Bildiriş həmin pəncərədə çap düyməsi vasitəsilə çap edilə, endir düyməsi vasitəsilə yüklənilə bilər. Bağla düyməsi isə pəncərəni bağlamaq üçün nəzərdə tutulur. İstifadəçi tərəfindən göndərilən vergi ödəyicisinin təsərrüfat subyektinin qeydiyyatdan çıxarılması ərizəsi onun ərizələr modulundakı göndərilənlər qovluğunda əks olunur və bu hissədə ərizənin statusu barədə məlumatlar qeyd edilir.